Göygöldə qəzet köşklərini və mağazanı çapıb talayan şəxs polis tərəfindən saxlanılıb. Təqsirləndirilən şəxs oğurluq hadisəsinin narkotik vasitələrin təsiri altında törətdiyini deyib. Qeyd edək ki, bu 29 yaşlı Göygöl sakininin ilk cinayət əməli deyil. Adil İbrahimli heç də ədalətli olmayan addımlarına görə əvvəllər də dustaq həyatı yaşayıb. Göygöl rayonunda qəzet köşklərini və mağazanı qaradan şəxs həbs edilib. Yanvarın 13-də gecə saatlarında rayonda fəaliyyət göstərən 2 qəzet köşkü və 1 ərzaq mağazasının qarət olunması ilə bağlı hüquq mühafizə orqanı məkdaşlarına məlumat daxil olub. Keçirilən əməliyyat tədbirləri nəticəsində oğru həbs edilib. Məlum olub ki, cinayəti əvvəllərdə oğurluq modelilə dəfələrlə həbs həyatı yaşamış, 1983-cü il təvəllüdlü Göygöl rayon sakini İbrahimli Abdül Rəşid oğlu törədib. Göygöl rayonu Ayaz Kazımov küçəsində yerləşən Cahangirov Abdulla Şəfoğluna məxsus olan Ərzək mallar mağazasının giriş qapısının şüşəsini sındıraraq həmin mağazaya daxil olub, mağazadan 1800 manat dəyərində müxtəlif kontrkartları, həmçinin Nokia markalı mobil telefonu oğurlanmışdır. Saxlanılan şəxs oğurluğu psixotrop maddələrin təsiri altında etdiyini deyib. Qoşu biz komentarik, qısa qorxuq, qısa qorxuq. Mən sağ ol. Niyə törətdin hadisəni? Bir kəlmə deyil. Qazımda olmamışdır. Niyə? Psixotrop dərmanın olmuşum. Məhbus həyatından yeni çıxan Adil İbrahimli barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3.4-cü maddələri ilə cinayət işi açılıb, istintaq tədbirləri davam etdirilir. İlham Məmmədov, Sədan Zeynalov, Sənan Muxtarov, LTV, Göygöl.